Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Erdoğanı sevənlərdən xəbəri like etmənizi xahiş edirik. İndi isə keçək xəbərə. Türk və İslam dünyasının fəxri bir çox Azərbaycanlının sevimlisi Rəcəb Tayyib Erdoğan Azərbaycana gəlir. Belə ki, noyabrın 8-də Füzuli rayonunda tikilmiş aeroportun açılışında İlham Əliyev və Erdoğan iştirak edəcəklər. Digər xəbərdə isə bildirilir ki, oktyabrın 13 saat 14:00 radələrində Kəlbəcər rayonu ərazisində mülki infrastrukturun tikintisi məqsədi ilə Tərtər rayonunun Su Qovşan qəsəbəsindən Kəlbəcər rayonu istiqamətində hərəkət edən və qeyri-hərbi yükləri daşıyan avtomobil karvanı Qozlu Körpü yaşayış məntəqəsi yaxınlığında qanunsuz erməni silahlı dəstələri tərəfindən atəşə məruz qalıb. Bu barədə Yeni Sabah Azı Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Atəş nəticəsində kolonun önündə hərəkət edən Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi polisinin hərbi avtomobil müfəttişliyinin Niva markalı avtomobilinin ön arxa hissəsi təkəri və hərəkət mexanizmləri zədələnib. Xoşbəxtlikdən ölən və yaralanan yoxdur. Azad olunmuş ərazilərdə mülki infrastrukturun bərpa edilməsi üçün Rusiya sübmeramlılarının müşayiəti ilə hərəkət edən mülki təyinatlı avtomobil karvanının qanunsuz erməni silahlı dəstələri tərəfindən atəşə tutulması yol verilməzdi. Bu insidentin araşdırılması üçün Azərbaycan Respublikasının Qarabağ İqtisadi rayonunun müəyyən hissəsində müvəqqəti olaraq yerləşdirilmiş Rusiya sülh məramlı qüvvələrinin komandanlığına və Rusiya-Türkiyə birgə monitoring mərkəzinə müraciət edilib deyə nazirlikdən bildirdi. Digər məlumatda isə bildirilir ki, Azərbaycan ordusunun mühəndis istehkam qoşunlarının bölmələri istismar müddəti başa çatmış və istifadəyə yararsız olan minaların seyfəli poligonunda utilizasiyasını həyata keçirir. Axaraza istinadən xəbər verilir ki, bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Aparılan partlayış işləri ilə əlaqədar əhalini təşvişə düşməməyə çağırır və bildirilir ki, narahatlığa heç bir əsas yoxdur. Qeyd edək ki, bugün Gəncə şəhərində 2 dəfə partlayış səsi eşidilməsi ilə bağlı sosial şəbəkələrdə məlumat yayılıb. Sonda Erdoğanın Azərbaycana gəlişi ilə bağlı fikirlərinizi bizimlə bölüşməyinizi xahiş edirik.